Ekskavatörün çalışıyla Elmin'i maşın üstünden vurarak yere yıkmıştır. Hadise zamanı Elmin'in onurga beyninin sınıkları. İmişli rayonunda çok geri objektif araştırma yaparmış. 13 Oktyabr 2020 yılında da cinayet için başlanmasını reddetmiştir. Kanalımıza müraciət edən Tərtər rayon sakini Natiq İsmailov bildirir ki, onun yaxını Elvin İsmailov İmşil rayonunda daş və qum karxanasında işləyən zaman Sirat Şirinov ekskavatorla Elvin İsmailova ağır xəsarət yetirib və nəticədə o artıq 2 ildir ki, yataq xəstəsidir. Şikayətçi deyir ki, İmşil rayon prokurorluğu işə obyektiv baxmayıb. Əlavə olaraq isə nə xəsarət yetirən şəxs, nə də ki çalışdığı şirkət tərəfindən ona heç bir yardım edilməyib. Vətəndaş kanalımız vasitəsilə aidiyyatı qurumlara müraciət edərək, məsələ ilə bağlı cinayət işi açılmasını və onlara köməklik göstərilməsini xahiş edir. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı şikayətçinin öz dilindən eşidək. Yani Elvin İsmailov 2020 yıl sentyabrın 27-sində İmişli rayonunun Bəzirəvan kəndində daşqum karxanasında işləyən zaman hadisə baş veribdir. Hadisəni törədən şəxsə həmin şirkətin ekskavatorçusu Sirac Şirinov tərəfindən baş veribdir. Bunların arasında hadisə baş verməmişdən əvvəl qərəzli şəkildə mübahisələr olmuş. Sonradakı Sirac Şirinov ekskavatorun çalışı ilə Elvini maşın üstündən vuraraq yerə yıxmışdır. Hadisə zamanı Elvinin onurğa beyninin sınıqları, belinin sınıqları baş veribdir. Bununla bağlı da hadisə ilə bağlı İmişli rayonunun prokurorluğunda araştırma aparılmış. Araştırma aparılan zaman İmişli rayonunda çox qeyri-obyektiv araştırma aparılmış. 13 Oktyabr 2020 yılında da cinayət işinin başlanmasını rədd etmişdir. Elvin İsmailov hazırda da bugünkü gündə aldığı xəsarətdən əziyyət çəkir, yataq xəstəsidir, himayəsində də körpə uşaqları var. Bugünkü günə kimdə işlədiyi şirkət tərəfindən buna heç bir yardım göstərmir, nə də ki buna xəsarət törədən Şirinov Sıraş tərəfindən də heç bir köməklik edilməmişdir. Bəli, biz bununla bağlı, yəni biz İmişli rayonun prokurorluğunun cinayət işinin başlanmasının rədd qərarını alandan sonra dərhal cənab prezidentimizə, cənab baş prokurorumuza, cənab daxili işlər nazirimizə, hörmətli Mehriban xanım müraciətlər etmişik. Ancaq bugünə kimi də müraciətlərimiz baxılmamış qalmışdır. Bizim yenə də ümidimizi kəsmirik. Yenə ümidimiz, inamımız cənab prezidentimiz, cənab baş prokurorumuza, cənab daxili nazirimizədir ki, təkrar olaraq bizim şikayətimizi qəbul etsin. İmişli rayon prokurorunun qəbul elədiyi cinayət işinin başlanması rədd qərarını ləğv edərək yenidən istintaq orqanına qaytararaq cinayət işinin başlanması barəsində araşdırma aparılmasını xahiş edirik. Bax, xəstənin halı budur. Buna dərhal bu işi ziraata götürmemelidir. Bence de.